Hayat bir sahne değil. Sahne ise bir hayattır. Hayatın bir anı akşama doğru. Qacarın təqdimatında. Ağladım hicr yar ilə, gözüm heç dincəlmədi. Sanki daşdanmış onun qəlbi, o heç kövrəlmədi. Oxladım üzgan oxu ilə dəmbədən bu sinəmi dəydi, oxlar həm qayıtdı, sinəmi heç dərmədi. Yıxdı namətlər məni, bir pillə artsın rütbəsi, ney ki məndən pis yıxıldı, heç zaman yüksəlmədi. Sadə pak məhəbbətlə sevdim o yarı, ey könül, tazə qaldı eşqimiz. Heç zaman köhnəlmədi, sayıla aləmdə ol üçün ömrə yoxdur eytibar, qürrələnmə, boş nəfəsdir, getdi birdən gəlmədi. Bəli, hörmətli tamaşaçılarımız, gedimli gəlimli dünyada, axşama doğru bir işində xoş gördük sizlər, axşamınız xeyirli olsun. Bəli, Dünya Televiziyasında axşama doğru həmişə olduğu kimi, yenə də sizin görüşünə gəlib. Beləliklə, hörmətli tamaşaçılarımız, axşama doğru verişində Zahidə xanım Günəşi salamlayırıq. Zahidə xanım Günəşin səhnə fəaliyyətinin 20 illik dönümünü bugün sizlərlə bir yerdə qeyd eləyəcəyik. Mən elə istərdim ki, bax elə bu anda çox hörmətli, dəyərli müğənnimiz, gözəl səsə, gözəl səhnə performansına malik olan mən Hicran xanım Ağayevanı da salamlayım və bizim verişimizdə hal-hazırda Zahidə xanım dəfələrlə olub. Bugün mən çox hörmətli Dəniz xanım Anarı salamlayıram. Zahidə xanım, istərdim ki, böyük məmnuniyyətlə tamaşaçılarımızı salamlayasın. Ondan sonra sizlərə... Qaçar qardaşım, hər zaman səni görəndə düşünürəm ki, bu aparatçıdır, bu şairdir, bu musiqiçidir, bu müğənnidir. Maşallah, bütün istedadlar səndə toplanıb, sən xoşbəxtsən. Hələ mən də xoşbəxtəm ki, mənim sənin kimi dostum var. Fəxr eləyirəm. Mən hər zaman fəxr eləyirəm ki, ümumiyyətcə mənim tanıdığım, ünsiyyət qurduğum, çox istədiyim insanlarda mən belə, yəni maşallah, maşallah, istedad görəndə valla həm sevinirəm, həm gözlərimdə olur. Bir Allah şahiddir ki, yəni ki, mən bəlkə də qəlbi təmizliyimdən irəli gəlir ki, mən sənə kimi dostumdan fəxr eləyirəm. Zahidə xanım, qiymətiniz üçün, dəyər verdiyiniz üçün sizə dərin təşəkkürümü bildirəm. Bəli, hörmətli tamaşaçılarımız, Zahidə xanım həm gözəl dostdur, həm gözəl müğənnidir, həm də gözəl insandır. Buyurun, Hicran xanım, tamaşaçılarımızı salamlayın. Sizə təşəkkürümü bildirəm ki, dəvət etdiniz və söylədiniz ki, bugün Zahidə xanımın yaradıcılıq gecəsidir. Çox şad oldum və sevə-sevə də sevinərək gəldim. Dəniz xanım da vaxt itirmədən tamaşaçılarımızı salamlasın, ondan sonra keçid alaq gözəl ifalara. Gözəl bir gündür. Mən çox sevinərək gəldim bu verilişə. Telefonda da qeyd elədiyim kimi ki, bu cür gözəl xanımım. Mən deyərdim ki, Azərbaycan səhnəsində mən Zahidə Günəşdən səmimi bir xanım tanımıram. Bəli, Zahidə xanımın elə səmimiyyətindən, sadəliyindən irəli gəlir ki, Zahidə xanım dedi ki, Qacar müəllim, istəyirəm ki, elə ilk öncə Dəniz xanımın ifasını səsləndirək mənim yaradıcılığımda. Böyük məmnuniyyətlə Zahidə xanım. Dəniz xanımdan bir ifa səsləndirək tamaşaçılarımıza. Doğrudan mı kocalıram?
Koklasam da min bir çiçek. Arzı büyük ömür gödek. Geri dönen durmalar tek. Sahillere yanarak. Doğrudan mı kocalarak? Doğrudan mı kocalarak? Doğrudan mı kocalarak? Doğrudan mı? Dəniz xanımdan bir ifa səsləndirdik. Bəli, mənim yaxın dostum deyərdim. Yaş fərqimiz çox olsa da mən Kamandar əmiyə burdan salamlarımı çatdırıram. Mən burdan fürsətdən istifadə edib İlham Quliyev cənablarına salamlarımı çatdırıram. İlham həkimə salamlarımı çatdırıram və bizi izləyən hər bir kəsə salamlarımı çatdırıram. Zayda xanım, el bir olsa sər oynadar yerindən. Bunu bizim atalarımız deyib. Əlbəttə ki, mən sizdə, biraz öncə Dəniz xanım söylədi ki, mən sizdə sənət görmüşəm. Mən sizdə gözəl səhnə performansı görmüşəm. Ancaq mən sizdə neçə illərdir ki, biz demək olar ki, bir yerdə çalışırıq. Hörmətli tamaşaçılarımız, bəli, mən Zahida xanımda zərrə qədər də olsun kiminsə paxıllığını çəkməyi görməmişəm. Çünki Zahida xanım gözəl sənətə malikdir. Sənəti olan heç vaxt paxıllıq eləməz. Zahida xanım, ilk qulaq astığınız, İlk dinlədiyiniz müğənni, xanəndə, sənətkar kimi olub? Bəli, axşama doğru da biz həmişə qalifiyyə sənətkarlarımızdan danışmışıq. Bizim yadda qalan, möhür vuran sənətkarlarımızdan danışmışıq. Rubabə xanımı dinləmişik.
Sonra da biraz yani ki biraz belki de herkes beni qınasa da özü bilər, qınamasa da. Yani o vaxtlar uşaq olanda elə mən musiqi təhsili alırdım. Fortepiano şöbəsində oxuyanda ən çox da Qara Böcəyin mahnılarını dinləyirdim. Kolleksiya toplayırdım Qara Böcəyin kaset, o vaxt diski yox idi. Onları dinləyirdim. Yani bilirsiniz ki yorumum da, yani oxumaq stilim də ona çəkir. Onları dinləyirdim. Zahidə xanım, icazənizlə istərdik ki verişimizin bu anında Hicran xanımdan bir gözəl mahnı tamaşaçılarımıza təqdim edək. Siz ev yəsdə sizə inşallah birazdan söz verəcəyik. Beləliklə bu arada bir söz deyim, çox bəyəndim Dəniz xanımın da ifası, maşallah. Uğurlar arzu eləyirəm. Hicran xanımı artıq neçə illərdir dinləmişəm, bilirəm nəyə qadirdir. Yəni çox bəyəndim. Gözlerimi yaşasam, gece onu doğru seveyim.
Dəyərli tamaşaçılarımız, Hicran xanımın ifasında bir gözəl ifa təqdim etdik sizlərə. Zahidə xanım, bir neçə il bundan öncə Hicran xanımla bir el şənliyində olduq. Bəli, bizim Dünya Televiziyasında verilişlərimiz tamaşaçılarımıza təqdim olunur. Hər verilişində öz özəlliyi var, öz tamaşaçısı var. Mən buradan Əli müəllimi şəxsən salamlayıram. Həmişə toyda verilişin aparıcısı dostumuzdur. Mən ona əmi deyərək müraciət edirəm. Əli müəllimin verilişində kifayət qədər toydan, el şənliyindən danışırlar. Ancaq mən onu demək istəyirəm ki, mən Hicran xanımla bir el şənliyində oldum. İnandırım ki, sizi oxumağına heyran oldum. Maşallah. Maşallah. Çox şirin avazlı səsi var özdəki. Bəli, Hicran xanım. Həmişə belə olun, həmişə efirlərimizdə sizi kimi. Vallahi mən də deyirəm, efirlərdə ümumiyyətcə belə müğənnilər olması lazımdır. Hələ o deyil, hələ oxuya bilmir, reklam olsun. Oxuya bilənlər də arada dəvət eləyində. Günahdır, valla. Bəli, mənlə çiyin-çiyinə bu verilişin yəni ərsəyə gəlməsində böyük əziyyəti olan istərdim ki, Firdosi Məmmədlinin ifasında Zahidə xanım, məhz sizin yaradıcılığınızda bir gözəl ifa təqdim eləyək tamaşaçılarımıza. Ondan sonra yenə də söhbətimizə davam eləyərik. Thank you.
Mən illər öncə, Zahidə xanım, illər öncə bir mahnımın demək qulaq astım sizin ifanızda. Hələ onda sizi tanımırdım. Sizin bir ifanızı dinlədim. Batsa günəş, qopsa tufan, tutulsa ay, dönsə zaman, ayrı olsa bütün can, ayrılmarıq, ayrılmarıq biz. Batsa günəş, qopsa tufan, dostum Hikmət Aslanova təşəkkürümü bildirirəm ki. Salamlarımızı çatdırırıq. Bəli, bu mahnı məni çox sevdirdi. Günü bugünkü gündə də sevdirir. Çoxsaylı tamaşaçılarımızın zəngini nəzərə alaraq istəyirəm ki, elə həmən inanırsınız ki, illərdir mən nə qədər verilişlərdə oluram. İllərdir bu mahnını ifa eləmirəm. Gel söz vere, heç bir zaman ayrılmayalım biz. Gel söz vere, heç
Bəli, Zahidə xanım, mahnı var ki, siz özünüz gözəl bilirsiniz, məndən yaxşı bilirsiniz, tamaşaçılarımız da gözəl bilir. Mahnı var ki, çıxır bir ildən sonra yoxa çıxır. Bəli. Mahnı itir. Sevilir, xalqımız tərəfindən sevilir, ancaq bir ildən, 5-6 aydan sonra mahnı təmiz yoxa çıxır. Amma sizin bu mahnınız illərlə bəri sevilir və sizə böyük bir şöhrət gətirdi. Mən Hikmət Aslanova təşəkkürümü bildirirəm. Mənim iş birliyim olacaq sizlə inşallah, duetimiz də olacaq hörmətli tamaşaçılarımız. Bəli, istərdim ki, elə bax bu anda Dəniz xanımdan bir ifa səsləndirək, Zahidə xanım. Ondan sonra söhbətimizə davam eləyərik. Bilmemişim.
Dəniz xanımın ifasında bir gözəl ifa təqdim etdik tamaşaçılarımıza. Zahidə xanım, onu da deyim ki, Dəniz xanım nə qədər də üzüntülü olsa, amma onu demək istəyirəm ki, Dəniz xanım böyük bir sənətkardan dərs almışdı. Mən belə deyərdim, çünki uzun müddət Məhəbbət Kazımov məktəbi görmüşdü. Məhəbbət Kazımovla çiyin-çiyinə el şənliklərində olmuşdu. Bəli, elə bizim mərhum sənətkarımız Məhəmməd Bağır Bağırzadə olsun, ya hal-hazırda olan sənətkarlarımızdan Tacir müəllim olsun. Onların yanında işləmək elə bir ki, elə bir məktəb, bəli, bir məktəb görməkdir. Dəniz xanım, çox sağ olun bu gözəl ifa üçün. Mən sizə təşəkkürümü bildirirəm ki, belə bir verilişə mən dəvət elədiniz, bəli qeyd elədiniz kimi Allah böyük sənətkar dedim. Mən ona ürəyi böyük, insaniyyətliliyi böyük, Məhəbbət Kazımov, Allahdan rəhmət diləyirəm. Söhbətimizin davamını istəyirəm ki, böyük məmnuniyyətlə elə Hicran xanımın ifası ilə davam etdirək. Thank you.
Zahidə xanım niyə sevildi, niyə seçildi tamaşaçılarımız tərəfindən? Çünki Zahidə xanım kimisə bənzətmir. Zahidə xanım özü kimidir, özü kimi də oxuyur və Hicran xanım da özü kimi, öz üslubunda tamaşaçılarımıza bir gözəl mahnı təqdim elədi. Bəli, Əlbaba müəllimin bir gözəl sözü var, izlə gedənin izi qalmaz. Gərək hər kəsin öz izi olsun. Bunu da mən tam səmimiyyətimlə deyirəm ki, biz öz sənətkarlarımıza, kalifeylərimizə qulaq asasa, yəni çalışırıq ki, ola bilsin ki, mən kiməsə oxşadım, ya kimdənsə mənim boğazımda olsun, çünki biz Azərbaycanlıyıq. Biz Azərbaycanlıyıq, biz gedib hansısa qıraq ölkələrin oxuyanlarına qulaq asmırıq ki, onun boğazlarını vuraq. Biz Azərbaycanın kalifey sənətkarlarına qulaq asa çalışırıq ki, öz yolumuzu açaq. Beş gün badesiyle, ay,
sinem. Doğmuşsam haberim yoktur. Sonalar mı gönlümden, nermeler mi dilimden, yuklar mı elimden? Almışsam haberim yoktur. Sonalar mı gönlümden, nermeler mi dilimden, yuklar mı elimden? Almışsam haberim Zahidə xanım, siz hər şeyin yaxşısına layiqsiniz. Siz xalqımız tərəfindən sevilmisiniz, seçilmisiniz. Bəli, bugünkü gündə hörmətli tamaşaçılarımız, bizi müşayiət edən Axşama Doğru Ansamblın bədii rəhbəri şəxsən Firdovsi Məmmədliyə təşəkkürümü bildirirəm. Zahidə xanım, həmişə belə qalın. 2018-ci il inşallah sizə düşərli olsun. Yaxşı ki, sizi kimi dostum, qardaşım var. Allah sizi var eləsin. İnşallah iş birliyimiz də olacaq. Mən bu gözəl gündə hörmətli tamaşaçılarımız, Zahidə xanımın səhnə fəaliyyətinin 20 illik dönümündə mən qamətli müəllimə çox sağ olun deyirəm. Bax, belə bir tort bizə təqdim elədi ki, Zahidə xanıma biz təqdim eləyək. Zahidə xanım, enin şirniyyət evi. Gördüyünüz, bax bu tort nə qazla, nə işıqla, təbi bir üsulla, odunla hal. Bir Allah şahidi ki, şəkilim də bilmirəm hardan gəlir. Onu da əldə elədik, o da bir. Görürsüz necə? Çalışırsınız da, zəhmətkeş. Sağ olun. Sizə, sizin üçün azdır. Çox sağ olun. Yo, böyük bir şeydir bu mənim üçün. Bu diqqət. Əsas diqqət. Enin Şiriyyat evinin rəhbərliyi qamədi müəllimə çox sağ olun deyirəm. Bəli, təşkilatı dəstəyimiz olan, çəkiliş məkanımız olan Xocasən qəsəbəsində yerləşən Sahil Şadlıq Sarayının rəhbərliyinə şəxsən Şakir müəllimə, Qasım müəllimə təşəkkürümüzü bildiririk. Təşkilatı dəstəyimiz olan İmperator Şadlıq Sarayının rəhbərliyi Tofiq müəllimə çox sağ olun deyirik. Zahidə xanımın ifası ilə sizlərlə ayrılırıq. Sağ olun, gələn görüşlərə kimi.
keçir günü nə bilim. Bu yolu gedim ya dönüm nə bilim. Ağlımı başımdan alırsan əldən, sənin ürəyindən nə keçir görəm. Ağlımı başımdan alırsan əldən, sənin ürəyindən nə keçir görəm. Bahçamın gülünün eyni, bu sönmüş ocağın külünün eyni. Bu solmuş bahçamın gülünün eyni, bu sönmüş ocağın külünün eyni. Sevginin çekmeyim zulmünün eyni. Senli günlerimdir sensiz hatirem, senin yüreğinden ne keçir görem. Bu sınıq kalbimde gəm pərən pərən, senin yüreğinden ne keçir görem. Sevgim hemen kidir, isteyim hemen, senin yüreğinden ne keçir görem. Ağlımı başımdan alırsan erden, senin yüreğinden ne keçir görem. Isınık kalbimde gəm pərən pərən, senin yüreğinden ne keçir görem. Ağlımı başımdan alırsan erden, senin yüreğinden ne keçir.